Azad olunmuş ərazilərdə bu ilin sonuna qədər bütün elektrik enerjisi layihələri icra ediləcək. Bunu Prezident İlham Əliyev yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konfransında deyib. Dövlət başçısı bildirib ki, bərpa üçün yatırım planında bu il 2,2 milyard dollar pul nəzərdə tutulur. Biz bu torpaqlara yeni gəlmişik, hələ ki tam analiz, yəni təhlil aparılmamışdır. Və bu təhlil aparılandan sonra əlbəttə ki, daha dəqiq rəqəmlər çıxacaq. Ancaq şübhəsiz bu bir neçə milyard dollar vəsait tələb edəcək. İndi təsəvvür edirin ki, biz 3 havalimanı inşa edirik. Biz deməli 100 kilometrlərlə dəmir yolu çəkməyə başlamışıq. Bəlkə minlərlə kilometr otoyol çəkiləcək. Həm şəhərlər arası, həm köylər arası bütün köylərə asfalt yolu yapılacaq. Elektrik enerjisi bütün bölgələrdə bu ilin sonuna qədər bütün projələr icra ediləcək. Ondan sonra içməli su və bununla bağlı işlər, tarım işlərinin aparılması üçün, ondan sonra 1 milyon insanı ora qaytarmaq üçün nə qədər inşaat işləri aparılmalıdır. Okullar, xəstəxanalar, spor təsisləri, ondan sonra mədəniyyət ocaqları hesablamaq çox çətindir. Ona görə biz hər il üçün müəyyən büdcə ayırdıq və 2,2 milyard dollarlıq büdcə o da son rəqəm deyil. Əgər biz görsək ki, bu sənəyə bu yetmiyor, biz əlavə edərik. Çünki bugün bizim Qarabağın bərpasından başqa önəmli bir işimiz qalmadı.